Düşərgənin gedişində Azərbaycançılıq ideologiyası, tarix, incəsənət, sosial media, innovasiya və başqa mövzularda təlim və seminarlar keçirilir, görüşlərdə mühazirələr dinlənilir və müzakirələr aparılır. Həmçinin iştirakçılar komanda işlərinə, əyləncəli oyunlara, düşərgənin keçirildiyi regiondakı tarixi, mədəni və təbiət ərazilərinə səfərlərə cəlb olunacaq. Bu düşərgə düşünürük ki, gənclərimizdə liderlik bacarığının formalaşdırılması, networkingin, əlaqələrin genişləndirilməsi, region gənclərinin inteqrasiyası, ümumiyyətlə şəbəkələşmənin verdiyi imkanlar və Gənclər Fondunun fəaliyyət istiqamətləri haqqında gənclərə ətraflı məlumatların verilməsindən ibarətdir. Gənclər burada əylənirlər, vaxtlarını çox xoş keçirirlər. Hər günün sonunda əyləncəli oyunlar və konsert proqramı təşkil olunur. Qusardakı Şahtağ Turizm Mərkəzində keçirilən düşərgəyə 500-dən çox gənc qatılıb. Gənclər Fondu, Dövlət Turizm Agentliyi, Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının və Cavan Hərəkatının birgə təşəbbüsü ilə həyata keçirilən layihə çərçivəsində gənclər üçün kütləvi hərbi hazırlıq təlimləri də təşkil olunacaq. Təlimdə Dövlət Sərhəd Xidmətinin xüsusi təyinatlı qüvvələrinin iştirakı ilə müxtəlif tipli hərbi texnika, helikopter və pilotsuz uçuş aparatlarının döyüş qabiliyyəti, praktiki uçuş imkanları nümayiş etdiriləcək. Elmar Əbülfətoğlu, Qismət Sultanov, Qusar.